Qəlblərdə sevinç, gözlərdə həsrət. İndi onların öz dədə-baba torpaqlarına qovuşmasına bir addım qalıb. 30 ilə yaxın Laçınsız yaşayan soydaşlarımız doğma yurtlarına köçməyi səbirsizliklə gözləyirlər. Artıq qərb bölgəsində yaşayan bütün Laçınlıların siyahə alınmasına başlanılıb. Laçın mənim ata yurdum, qucağında yuva qurdum. Alıbdım, müzəffər ordum, sərkərdənə qurban olum. Laçın, sənin hər dağına, hər daşına qurban olum. 30 ildə unutmadın, yaddaşına qurban olum. Laçının böyünləri, olduğum yerin, kəndimin, yəni bir daşı, bir difarı hamısı bugünkü kimi yadımdadır. Çox belə sevinçliklə qarşıladıq. Şükürlər olsun ki, alındı. Yenə gedib həmən torpaqda, həmən yerimizdə, öz yerimizdə, öz kəndimizdə məskunlaşıb həyatımıza davam eləyəcəyik. Düz 30 il bundan əvvəl erməni vandalları bütün Laçınlılar kimi Nəsibovlar ailəsini də öz yurt yuvalarından didərgin saldılar. 3 övladı olan ailənin başçısı Bayram Nəsibov deyir ki, Laçından çıxanda 32 yaşı olub. Ömrünün ən gözəl çağlarında Laçını tərk edib. Gəncədə bir salı qəsəbədə yaşayan Bayram kişi 30 ildir hər gecə yuxusunda, xəyalında Laçını görür. Laçının erməni işğalçılarından azad edilməsi və onların öz dədə-baba yurtlarına qayıtması üçün ailə tərkibinin, qaçqınların və məcburi köçkünlərin işləri üzrə Dövlət Komitəsinin Gəncə Regional Şöbəsi tərəfindən siyahiyə alınması ailəni çox sevindirir. Biz bu xəbəri işləndə çox böyük sevinç hissi ilə qarşıladıq. Həyatımızda elə bilən ki, həyata yenidən doğulmuş kimi qarşıladıq biz bu hissəri. Sağ olu olsun, biz də hazırlaşırıq, görək, nə vaxtsa qismət olsa rayona qayıtmağa, yerimizə, yurdumuza qayıtmağa. Laçın sakini Əli Ədilov isə deyir ki, Laçına qayıtmağa hazırlaşır. Hazırda 2 övladı, 4 nəvəsi olan Əli dayı Laçın üçün burnunun ucunun göynədiyini bildirir. Laçın dağlıq ərazidir, gözəl təbiəti var, qəşəng bulaqları var, şəhərin özü çox gözəl idi. Mən 30 il ilə orada ömür sürmüşəm, evim, eşiyim hamısı oradadır, ona görə çox sevinirəm. Laçına qayıtmaq bizim arzumuzdur, gedib yenə də həmən işlərlə məşğul ola bilərik. Çox şükür, Laçın azaddır, meşələrimiz, dağlarımız, dərələrimiz, məktəbimiz, xəstəxanamız, hətta özümüzün əl əməyimiz olan evimiz. Düzdür, bəlkə də evimiz dağılıb, bilmirik. Amma nə qədər olmasa da, öz yurt yuvamızdır da ora bizim. Allah ömür versə, yenə orada işləyim. O məktəbdə işləyim, o məktəbi görüm. Orada sənətlərimiz qaldı, orada əl işlərimiz qaldı. Görək nə oldu, yəni adam həsrətlə yaşayır. Biz öz vətənimizi, öz yerimizi, öz yurdumuzu çox sevirik və ora qayıtmağı da həsrətliklə gözləyirik. Qaçqın və məcburi köçkünlərin İşləri üzrə Dövlət Komitəsinin Gəncə Regional Şöbəsi Gəncə, Göygöl, Daşkəsən və Samux rayonlarını əhatə edir və ümumilikdə bu ərazilərdə 50 ailədə 200-ə yaxın Laçın sakini yaşayır. Elnur Vahidoğlu, Bəhram Dəryagir, Gəncə.